İbrahim onun da Bakı Apellyasiya Məhkəməsində hakim Həsən Əhmədovun sədrliyi ilə Nərman İbrahim Məhkəməsinin yanvarın 17-də çıxarılan qərarından verilən apellyasiya şikayətinin keçinə məhkəmə prosesində hakim Nərman İbrahim Məhkəməsinin qərarının qüvvədə saxlanılması barədə qərarı elan etdi. Prosesdən sonra Əvəz Zeynalova vəkil üçün sadə obyektiv tibiyə hakimin bu qərarın ədalətli olduğunu və verilmiş qərardan yuxarı instansiya məhkəmələrinə müraciət etdicliyini bildirdilər. Hətaradaq Azərbaycan Respublikasının Prezidentinin İşlər İdarəsinin Azərbaycan Nəşriyyatının baş direktoru Ağabey Əskərov 28 avqust 1970-ci il tarixdə Xural qəzetinin baş redaktoru Əvəz Zeynalliyə və qəzetin yazarı Kamal Hüseynə qarşı şərəfin ləqətinə işgüzar nüfuz müdafiəsi və vurulan mənəvi ziyanın ödənməsi dair iddia qaldırıb. İddiaya səbəb Xural qəzetinin 24 30 iyun 1970-ci il tarixli Nəşriyyat Qızıl Kəsər 29 iyun 4 avqust 1970-ci tarixli Azərbaycan mətbuatının ölüm yeri və 19 25 avqust 2007-ci tarixli Azərbaycan nəşriyatı yox, Azərbaycan fabriqadı məqaləsi bu. Məqalələrdə nəşriyatın baş direktörünün fəaliyyətində yol verdiyi qanun pozuntuları əks olunub. İddiadə qəzetin üzr istəyi təqdim etməsi, 250 min manat məbləğində təzminat ödənməsi və cəzaehlərin Cinayət Məcəlləsinin 147 böhdən və 148 təhkir maddələrinə cinayət məsuliyyətini cəlb etməsi xahiş olunur. Yermənovrayı məhkəməsi bu iddianın qismən təmin edilərək vəzifənin təqzip verilməsi və dəymiş mənəvi ziyanə görməyin 100.000 manat təzminat ödənilməsi haqqında qərar vermişdi. Hazırki iddia isə məhkəmə qərarının icra edilməsinin təmin edilməsi ilə bağlı qərardan verilmiş Əbiliya şirkəti üzə çıxarılıb.